Rusiya prezidenti Vladimir Putin Bakıya son səfəri zamanı Telegramın yaradıcısı Pavel Durovla görüşməyib. Bu barədə Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Kremlin sözçüsü Durovun Fransada həbs olunmasına da münasibət bildirərək deyib ki, bu barədə indi şərh verməyi düzgün hesab etmir, çünki onun nədə ittiham olunduğu hələ məlum deyil. Avropa Komissiyası da Telegramın təsisçisi Pavel Durovun Fransada saxlanmasını şərh etməkdən imtina edib və bunu milli araşdırma adlandırıb. Bu milli araşdırmadır, biz bunu şərh etmək niyyətində deyilik, biz Fransa hakimiyyəti ilə əlaqə saxlamalıyıq, deyə qurumdan bildirilib. Yeri gəlmişkən, Fransa məhkəməsi Telegramın qurucusu 39 yaşlı Pavel Durovun həbs müddətini daha 48 saat uzadıb. Xatırladaq ki, Pavel Durov avqustun 24-ü axşam saatlarında Le Bourget havalimanında saxlanılıb.